Allah mübarək eləsin, Allah xoşbəxt eləsin. Hədə, Allah mübarək eləsin. Əlbəttə, ustadlarımızın qabağında söz söyləmək, mən bəyələ ərz elədim ustadlarımız, hacılarımız, axsaqqallarımız və əhli olanda, bəndə əhli olanda olə, belə, ustadlarımızın əhli qəzəlini deyim də deyir, mən nəzmə çəkinim sizlər, söylə günə an olar ya olmaz, nə? Əhli cəm olan, məclis-i ürfan olar, olmaz, əlbəttə ki, bir halda ki, əhli gələr. Burada açılır dürrü dəhəndən neçə əsrar. Burada açılar dürrü dəhəndən neçə əsrar. Əsrarı bilən xanə de xəndan olar. Olmaz, əlbəttə ki, xəndan olar. Meyxanəyə dəvət ala ki, məhrəm eşqdir. Hələ naməhrəm ustadlarımdan üzr istəyirəm. Hələ naməhrəm hizablı analarımıza aid deyil. O meyxanənin də məhrəmi var, meyxanənin də... Naməhrəm var. Hacım edən oxudum Allah'ı. Hacım müəlləminin bilir ruhunu şad deyil. Bir vəfasansa əgər vəfasızın vəfalı aşınla nə iş var? Vəfalı aşınanın bir vəfalı o qədər aşına var ki. Amma vəfalı aşına başqadır. Ən azı ona evi... Belə o, bizim Azərbaycanımızın bir dəyərli mintatırı var. Deyir ki, qafiyyə gələnlər, o axsaqqallarımız, kişilərimiz belə böyüdürlər. Dir meyxanəyə dəvət ala ki, məhrəm eşdir. Naməhrəm olan xanə de zindan olar, olmaz. Amma sözü kimə ver? Bax, ustad oturur. Pür qiymət olan söz güherin sərrafını axtar. Sözü ver sərrafını, özü baha qiymətə. Pür qiymət olan söz güherin sərrafını axtar. Nadana sənaf, ləli bədəxşan olar, əlbəttə ki, olmaz. Həq kəlməsinə arif olan iştibah etməz. Həq kəlməsinə arif olan iştibah etməz. Arif olanın həmdəmi şeytan olar. Əlbəttə ki, olmaz. Dövrəm dolu əğyarilər ilə nə işim var? Əğyar ilə yar, nisbəti mizan olar. Yenə olmaz. Sadiq də çəkər sübhə qədər nazını yarın, inşallah İmam Zaman ağa. Sadiq də çəkər sübhə qədər nazını yarın, ol yari dilara, mənə, bizə, cümlə bəşərə, mehman olar, inşallah ki olar. İmam Zaman ağanın zühurunun təzirli olmasına, beyimizin xoşbaxtlığı ilə bahəm bir salavat istəyirəm səndən eşqlə. Ağa Muhammed və ağa. İnşallah mən də qalınızdan. Allah sizlərə var özgürlük. Buraya Əkbər qardaşımızın nəfəsini obarlı istəyiblər. Hacı başvədən oram sənə. Allah sizə can sağ olun. Mən xoş gəlmi, sən deyirəm sizə. Allah bu toyu da mübarək eləsin. Mən Məşədə Elçin qardaşıma göz aydınlığı verirəm. Çox sağ ol, Hacı, Allah razı olsun. Çünki bu toy Allah buyuran toydur. Bir yerdə ki, Allahın nəzəri var, ondan gözəl dünyada heç nə yoxdur. Bu toyda Allahın nəzəri var. Mən bütün bu kənd əhlinə, mənim cəmaatıma arzu edərdim ki, balaları üçün, övladları üçün belə bir toy eləsinlər. Amin inşallah. Biz də qulluqlandı olay hadi. Allah sizə can sağlığı versin. Çox, hadi, Allah razı olsun. Mənim əzizlərim, mən sizi gördüm, çox sevindim. Çox, Allah əzidayət əmini rəhmət eləsin. Amin inşallah. O bizim böyüğümüz idi, gözəl insandı. Bəyəl Əzim Mahir əminin adını çəkdiyiz. Allah o kişiləri qəni-qəni rəhmət eləsin. Gələ mən sizə xoş gəldim. Allah həmişə belə toylarda olasınız. Allah bu toyunu mübarək eləsin. Mən qardaşım Hacı Nadirdən üzr istədim. Allah ona can sağlığı versin. Amin, yəni o bizim böyüğümüz. Mən ondan üzr istədim ki, mən yəni onun qabağında yəni bir kəm. Allah mübarək eləsin. Sağ olun. Həmişə var olun. Sağ olun. Ya Allah, Allah səni var olsun. Böyüdən əski olmayasan. Allah heç bir eli, məmləkəti, ailəni axsaqqalsız qərar verməsin. Valla, bunlar bizim pirlərimiz, bunlar bizim nurumuzdurlar.
Mən Hacı Sənəmi görəndə Allaha andola, yəni üzünə tərif dör. Mən elə şeydən zəhləm gedər. Elə bilirəm, qəlbimin ən əziz bir insanın görürəm və çox sevinirəm. Allah onu həmşə var eləsin ki, həmşə də biz görək onu inşallah, biz cavanlar sevinək inşallah. Dərs-i İsmət Zeynəb-i Kübradadır. Bəhr-i İffət Zeynəb-i Kübradadır. Kərbəlada ad qoyubdur eşqidə, Çınxanım Zəhra kimi var silqidə. Sanki bir Mövla Əlidir nitqidə, Həm bəlağət Zeynəb-i Kübradadır. Dərs-i İsmət Zeynəb-i Kübradadır. Ol Hüseynin şəminə pərvanədir, Ol həqiqət eşqinə məstanədir, Şiiri Yəzdanın qızı mərdanədir. Eşqə xidmət Zeynəb-i Kübradadır, Dərs-i İsmət Zeynəb-i Kübradadır. Şənidə çox rütbəli mənsəbdir o, Banuan-ı İsmətə məktəbdir o, adi dillər əzbəri Zeynəbdir o. Şan-ı şöhrət Zeynəb-i Kübradadır, Dərs-i İsmət Zeynəb-i Kübradadır. Hər Gülüstanın gülü rənası var, Hər fədai eşqin öz minası var, Zeyn-i Əbdir adının mənası var. Zeyn-i Əb yenə atasının yaraşığı, atasının bəzəyi. Məna odur, Zeynəb sözünün mənası, yəni atasının yaraşığı, atasının bəzəyi. Hər Gülüstanın gülü rənası var, Hər fədai eşqin öz mənası var, Zeyn-i Əbdir adının mənası var, Babi cənnət Zeynəb-i Kübradadır. Çünki cənnət anaların ayağın altındadır da. Babi cənnət Zeynəb-i Kübradadır, Dərs-i İsmət Zeynəb-i Kübradadır. Bəh, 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 rahı eşqin mədrəsi miracıdır. Cümlə ümmət eşqinin möhtacıdır. Can fədalar fəxridir, baş tacıdır. Bu həqiqət Zeynəb-i Kübradadır. Dərs-i İsmət Zeynəb-i Kübradadır. Qarşısında baş kəsən min ahənin, yəni min dənə qılıncın, ahən dəmirə deyilir. Qarşısında baş kəsən min ahənin, eyriyib pərçəm Hüseyn pirahənin, Hüseynin qanlı köynəyin bayrağıdır. Qarşısında baş kəsən min ahənin, eyriyib pərçəm Hüseyn pirahənin, qaldırıb nəsrin min Allah pərçəmin, böylə cürət Zeynəb-i Kübradadır. Dərs-i İsmət Zeynəb-i Kübradadır. Var yeri yazsan şu canın möhrüdür, Misli Zəhra tək vəfanın möhrüdür, İnqilab-i Kərbəlanın möhrüdür, Mərd-i qeyrət Zeynəb-i Kübradadır. Dərs-i İsmət Zeynəb-i Kübradadır. Qismətim olsa ziya həsrətliyəm, Bir Hüseyn bir məhliqa həsrətliyəm, Neyliyim ki Kərbəla həsrətliyəm, Vəsli həsrət Zeynəb-i Kübradadır. Bilet ondadır. Kim istəyir Kərbəlanı xanım Zeynəbə təvəssül eləsin. And ola Allaha. Vəsli həsrət Zeynəb-i Kübradadır. Dərs-i İsmət Zeynəb-i Kübradadır. Seyyida, bir həsrət ilə yandı dil. Vay Hüseyn, vay söyləyib odlandı dil. İstə Zeynəbdən Hüseyni. İstə Zeynəbdən Hüseyni, çünki bil, izni dəvət Zeynəb-i Kübradadır. Dərs-i İsmət Zeynəb-i Kübradadır. Dərs-i İsmət Zeynəb-i Kübradadır. Ha, indi bir dənə daş ataq, əməlsinlə əla yerin. Bir kərəm bir, mən onların bilməm təriqətin adı nə deyil. İndi nə ad qoyurlar işim yox, amma bilirəm ki, balaqları qısa, saqqalları da uzundur. Adların işim yoxdur, çünki onlara o ad yaraşır, nə bir şey, çünki Allah rəhmət etsin, Vəhhabi, Vəhhabin günahı yoxdur, bunun adını yapışdırırlar İbn-i Vəhhab. Vəhhabi bir yaxşı kişiydi. Onların birinə biraz bəhsimiz oldu, bəhsimiz tohiddən getdi. Bunlar da, qoy elə deyim, vicdansızların bir dənə xüsusiyyəti var. Başlayırlar tohiddən, sonra gəlir əhl-i beytin üstünə.
Yəni təvhid Allahın vəhdaniyyətindən. Fırladılar Əhl-i Beytin üstünə. Mən də bununla bəhs edəndə bu getdi bir dənə mama tapdı çıxartdı özünə. Xanım filan kəsir, adını çəkmirəm. Özün bilirsən kimdən gedirsən. Mən də buna dedim ki, ged anandan mı qeyd ol, mənim anam xanım Fatimə Zəhradır. Bu da baxdı mənə dedi ki, niyə əsəbləşirsən? Axı müminsən, yəni mümin əsəbləşməz. Mən də onunla bəhs edəməmişdən qabaq, Allah şahidi demişdim ki, ya imam zaman, mənə yardımcı ol, buna məğlub olmuyor. Siz sizi müdafiə edirəm. Elə dörd misra bədahadan dedim ona. Sonra da dalın yazdım şeirini, inşallah oxuyaram, keyif edərsən. İndi gör ona nə demişəm. Deyir mənə ki, niyə hirslənmirsən, mən də cavabını verirəm. Dedim, mən aşiq-i tahaya, odur ki, bu halım var. Mən əhl-i beyt aşiqəm, ona görə səbəşmişəm. Mən aşiq-i tahayam, odur ki, bu halım var. Həm Ali Muhammed kimi şəkkərlə balım var. Ay, sinəsi boş. Kimlə rəqabət aparırsan? Bax, sinəmə 14 dənə fəxri medalım var. Mən kimə girişmişim? Sonra dalı yazdım. Haq Ali Muhammed bizə bir nur-i hüdadır. Həm sərmər Mövla-yı Əli, şiir-i xudadır. Sən bir nəfərin adını çək onlara bənzər, səy eyləmə çəksin, deyəcəklər ki, xətadır. Kimincə gecək sana bədmən? Bəh, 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 bəh. Hələ çox əl çalacaqsan, deyəm. Rəhbər də Əli, şah-i vilayət də Əlidir. Şan-u, şərəf-ü, izzət-ü, şöhrət də Əlidir. Zahid, mənə tərif eləmə bağı behişti, niyə? Kovsar da Əlidir, elə cənnət də Əlidir. Bir çeşmədir kim? Əli aleyhissalam. Hamı bilir ki, hər qulağın bir dənə başı var, özü var, özəyi var. Elə məcrası var, haradan başlayır. Mən yerdən başlayıram, Əli aleyhissalam oradan başlayıb. Ay, bədə bax, oğlu, bədə bax. Bir çeşmədir Əli. Bir çeşmədir Allah özü məcrası Əlinin. Həm mədrəs olub aləmə təqvası Əlinin. Ay, haqqı Əlini danan insan. Nəzər eylə, gör bir nə şərafətdədir zəhrası Əlinin. Mən onlara deyirəm ki, mən kişi adı çəkmirəm. Sən yığ ilə 100 dənə kişi bir. Əgər onlara kişi demək olursa, mən bir dənə xanım gətirib ad çəkirəm. Milyon dənə kişindən artıq. Peyğəmbəri Əkrəm günəşimdir, Əli mahım. Zəhradır bu dünyada, o dünyada fənahım. Sən ömrü boyu şah üzünə həsrət olubsan, görmüşsün şahları bu da internetdə. Birinin gözü çəp, öbürünün alnı əyri, birinin dişləri haf diş. Çöp onları bir dənə adam oxşanı yoxlularının şeyqlərindən. Peyğəmbəri Əkrəm günəşimdir, Əli mahım. Zəhradır bu dünyada, o dünyada fənahım. Sən ömrü boyu şah üzünə həsrət olubsan, amma ki mənim vardı Hüseyn tək səri şahım. Bəh, bəh, bəh. Deyir, həqq aşıqı həqqin bu cahan mülkünə satmaz. Saqqal da uzatmaz. Bu saqqal uzatmaz, izafədir. Yəni, həqqi Allah istəyən, gedib dollara özün satmaz. 300 dollara, 500 dollara deməz ki, Əli yoxdur. Sən desən də yoxdur, o var. Deməsən də yoxdur, o var. Həqq aşıqı həqqin bu cahan mülkünə satmaz. Tahadan uzaq düşsə, şərafətlərə çatmaz. İstərsən ucalma, bədbəxt, keç Əlinin qapısından. Vallahi Əlisiz səni Allah da uzatmaz. Bəh, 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 bəh. Həbə bu yerdə əhsənimi çox istəyirəm səndən. Özüm bu dörd xəttə aşıq olmuşam. Mən diqqət eləmiş yox, şairlər öz şeirində nə deyir, buna bak, gör nə deyir. Düz deyir o nə deyir, çünki əsil Əhl-i Beyt şairinin sözü öz sözüdür. Mən Allah rəhmət edin, Ələmdar Mahir qardaşımızı, onun bilmirəm 55-60 ildə olacaqdı. Məndən xahiş elədi ki, ya bir şiir, ya da bir qısa bir ön sözü verim, o kitab çap olunacaq, orada işlər, yəni çap olunsun.
Mən də ona bir şeir yazdım. Şeir aləminin sözlü ələmdarı ələmdar. Bu təb nə olduğun mən elə onun yazdığım şeirdə yazdım. Deyim ki, xəlq içrə tapıb rəğbəti şeirin qəzəlində. Bu təb idi, hər şairin olmaz öz əlində. Niyə? Təbdə gərək olsun qələmin nəm yəzəlində. Xoş halıba şad eyləmirsən, yarı ələmdar, şeir aləminin sözlü ələmdarı ələmdar. Əhl-i beyt şairinin gərək oradan da qələmi Cənab-ı Cəbrail, İmam Sadiq sözü buyur ki, Cənab-ı Cəbrail təşviqat edir. İndi bax, diqqət elə. Allah sevənin bidət olan vərdişi olmaz. Allah sevən dinə yamaq gətirməz. Qəşək təhvil ol. Allah sevənin bidət olan vərdişi olmaz. Ya mərd ola, əsla kişi ilə işi olmaz. Mərdin kişi ilə nə iş var? Lan kişi ilə bu içərdə? Allah sevənin bidət olan vərdişi olmaz. Ya mərd ola, əsla kişi ilə işi olmaz. Bəh, bəh, bəh. Qafil, kim ilə cəngidə meydana giribsən? Bilmirsən, əri cənginə tay, bir kişi olmaz. Sən kimdən girmirsən meydana? Sən git, bu qədər bəstir sözünü doğrudan elə bəstir. Sən Ələkbər ilə xaiş elə bir anadan oxusun inşallah. Sən git, bu qədər bəstir sözünü müxtəsər eylə. Sən də özü və aynada hərdən nəzər eylə. Şairsən odur şeiri yazanda elə yaz ki, Mövla Əlinin adına layiq. Əsər eylə, Mövla Əlinin adına layiq. Əsər eylə, inşallah Allah mübarək eləsin bu toyu. Yəli.